Gənc müğənni Gülnar Ələkbərli yenə Magazin Plus'da. Bu dəfə o qalma-qalla yox, yeni klipi ilə kameramızın önündədir. Yeni klipim həm, nəhayət ki, ərsəyə gəldi. Onsuz Dünyanı Neynirəm adlı. Buradan mahnımızın musiqisi və sözlərinə görə Sahil Əliyevə təşəkkür edirəm. Aranjmanına görə Oruc Məmmədova təşəkkür edirəm. Əziyyəti keçən bir sözlə hamıya çox salamı bildirirəm. Müddət öncə Gülnar Ələkbərli və Rəvan Qarayev arasında soyuq küləklər əsirdi. Gülnarın iddialarına səssizliyini pozan Rəvan onu tanımadığını demişdi. Ümumiyyətlə mənim yanımda o belə bir xanım dayanıb ifa etməyib. Heç mənim yanımda elə bir xanım olmayıb deyən müğənni Gülnarı yalan danışmaqda ittiham etmişdi. Yalan danışır, mən istəmirəm, mən ömür boyu qalma-qalma gündəmə gəlməmişəm, ola bilər ki, nəsə, amma bizdə Gülnar olmuyor. Biz bunu Gülnara deyəndə, o da özündən çıxıb, baxın görün, nə etdi. Bilmirəm, niyə elə dedin, Rəvan, amma biz bir-birimizi çoxdan tanıyırıq da, bir yerdə çox məclislərdə olmuşuq, üzüldüm həqiqətən. Mən də keçən buraxılışda sənə xətirvə dəymə üçün nə isə demədim. Sadəcə olaraq, açıq sözlü olduğuma görə sənə dedim ki, keçmişdə belə bir hadisə baş verib. Danışdıqca danışan ifaçı Qarayevə atmacalarından da geri qalmadı. Magazin Plus sağ olsun, bizim arxiv videomuzu tapdı və göstərdi ki, həqiqətən də biz çoxdan bir-birimizi tanıyırıq. Ələkbərli üzünü tutub kameramıza onun yoluna daş qoyan məşhurlara da sözünü dedi. Bir də ortalıqda qalma-qal söz söhbət gəzir ki, Gülnar qalma-qalla şov biznesə gəlmək istəyir. Mənim qalma-qala ehtiyacım yoxdur. Mənim gül kimi sənətim göz qabağındadır. Sənətimi, səsimi sevənlər göz qabağındadır. Özüm, hər şeyim göz qabağındadır. Mənim qalma-qala ehtiyacım yoxdur. Mən demək istəyirəm ki, əziz müğənnilər, siz də gənc olmuşsunuz, siz də əziyyət çəkə-çəkə gəlib bu yerlərə çıxmışsınız. Şərait yaradın, gənc müğənnilər də özlərini göstərə bilsinlər xalqımıza, millətimizə, sevdirə bilsinlər. Bugünkü gün sənəti olanlar çox geridə qalıb. Sənəti olmayanlar bugünkü gün öndədilər, bilmirəm da nə ilə nətər. Axır ki, yəni sənəti olanlar geridə qalıb sənəti olmayanlardan. İstəyərəm ki, əlində diplomu olanlar, təhsili olanlar öndə olsunlar. Nəinki sənətsizlər, dünən salonda saç ustası işləyən bugün gəlir mikrofon alır əlinə, çıxır efirlərə. Nə var, nə var, pulu var, ya sponsoru var, yox, əslində o deyil. Siz mənə elə gəlir ki, sənəti olanların yerini doldurmuşsunuz deyə bugün yaxşı oxuyanlar, istedadı olan savadlı müğənnilər öndə deyil.